Salam, hər vaxt xeyir olsun əziz izləyicilər. Bu videoda da sizlər üçün 9-cu siniflərə aid olan DİM OTK riyaziyyatın 15-ci sınavını izah edəcəm. Başlayaq suala. Demək, birinci sualda deyir ki, COB bucağının tənböləni OD-dir. OD COB-nin tənbölənidir. Demək, COB bucağı verib, OD bu bucağın tənbölənidir. Digər tərəfdən də AO OB-yə perpendikulardır. AO OB-yə perpendikulardır. Və COB 130 dərəcə. COB 130 dərəcə isə OD əgər COB-nin tənbölənsə, yəni OD COB-ni yarı bölür. Yəni 130 dərəcə yarı bölünəndə 65 düşəcək. Və bura 90 dərəcə olduğuna görə 90-ın 65-i bir tərəfdə qaldısa, demək qalacaq yerdə 25 dərəcə. Burada 65 idi. Buranı da bizdən istəyə bilərdi. Burada 40 dərəcə olacaq. Çünki tənbölən bunu və bunu bərabər hissəyə ayırmışdı OD. Demək, bizdən AOD-ni istədiyinə görə cavab 25 dərəcə olacaq. B variantı. Növbəti ikinci sual. İkinci sualda deyir iki tərəfi 11 və 23 olan bərabəryanın üçbucağının perimetrini tapın. Bərabəryanın üçbucaqda bilirik ki, yan tərəflər bərabər olur. Burada bizə verib ki, 11 və 23, amma demir hansı tərəf 11-dir. Hansı tərəf 23-dür. Bunu biz özümüz müəyyən eləməliyik. Burada iki forma ağlınıza gələ bilər sizin. Yəni, düşünə bilərsiniz ki, yan tərəflər 11 ola bilər, oturacaq 23. Digər qrup düşünə bilər ki, yan tərəflər 23, oturacaq 11 ola bilər. Bunun biri mümkün olmayacaq. Ona görə ki, üçbucaq bərabərliyi ödənmir. Üçbucağın ümumiyyətlə tərəflər verildikcə, bunun üçbucağa aid olub-olmadığını yoxlamaq üçün nə edirsiniz? 2 dənə kiçik tərəfini götürürsünüz. Toplayırsınız onları. Əgər üçüncü tərəfdən böyükdürsə onlar, kiçikdirsə bərabərsi olmaz. 11-in üstünə 11 gəldi. 23-dən kiçik olduğuna görə demək belə bir üçbucaq mövcud deyil. Onda üçbucaq bu imiş. Bunun perimetrisi, perimetrdə bunun tərəflərinin cəmi. Yəni 23 üstə gəl 23 üstə gəl 11. Bu da bizə verəcək 46 57. Demək doğru cavab 57 olacaq. Növbəti üçüncü sual. Üçüncü sualda modul 2x minus 7 bərabərdir x minus 10 tənliyini həll edin. Yəni, bu cür tənliklər necə həll olunur? Modul tənliyi həll edəndə ümumiyyətlə moduldakı ifadəni bir dəfə bərabərliyin sağındakı ifadənin özünə, bir dəfə də həmin ifadənin əksinə bərabər eləmək lazımdır. Yəni, x minus 10-un əksi 10 minus x. Ya mənfi x plus 10 fərq eləmir. Çünki bunun içərisində x minus 10 da olsa x minus 10 çıxacaq. Mənfi x plus 10 da olsa, yenə də x minus 10 çıxacaq. Demək ki, x minus 7 bərabərdir x minus 10 ifadə tənliyini həll edək. X-ları sol tərəfə getsək ki, x minus x bərabərdir mənfi 10 üstə gəlir 7. Buradan x bərabər olur mənfi 3-ə. Demək, bir cavab oldu mənfi 3. Amma burada yoxlamalıyıq. Çünki 2x minus x-i mənfi 3 tapdıq. Mənfi 3 yerinə yazanda diqqət elə gələ. Mənfi 3-ü burada qoyanda mənfi 4. Demək, çıx 7. Belədir. Mənfi 6 çıx 7, mənfi 13 eləyir. Moduldan da müsbət 13 çıxır. Bu da x minus 10-dursa, mənfi 3-ü yazsaq, mənfi 13 eləyir. Bu modulda mənfi 13, mənfi 13-ə bərabər olmadığına görə bu kənar kök olacaq. Digər bir tənliyi həll edək. 2x üstə gəl x, bu eləcək 3x bərabərdir. 10 üstə gəl 7, 17. Buradan x bərabərdir. 17-ni də 3-ə böləndə bu da bizə verəcək 5/3-də 2. Bu da olmayacaq. Çünki 5/3-də 2 burada da mənfiyə çevirəcək. 5/3-də 2-ni 2-yə vurub 7 çıxanda sol tərəf müsbət olacaq. Sağ tərəf isə ondan kiçik olduğuna görə mənfi olacaq. Ona görə də bu modul tənliyin həlli yoxdur. Demək, bunu yerinə yazmadan necə bilə bilərdik ki, bu onun həllidir ya yox. Diqqət eləsəz, görəsiniz ki, cavabda hər ikisini verib. Yəni, mənfi 3-ü də verib, 5/2-ni də verib. Hər ikisini doğru cavab kimi verib. Bunu qabaqcadan necə bilə bilərdik ki, olmaz. Şərt daxilində. Bu bizim yazdığımız qayda. Bu 2 dənə yazdıq ki, bir müsbətinə bərabərlik, bir də onun əksinə bərabərlik. Bu yazdığımız bərabərliyin sağındakı ifadənin müsbət olduğu hala uyğundur. Müsbət olduğu hala. Yəni, x minus 10-u şərt kimi götürsək ki, x minus 10 böyükdür 0. Bu halda 2x minus 7-ni bərabər edirik bir dəfə x minus 10-a, bir dəfə də onun əksinə. Bu halda doğru olacaq. Amma digər burada 2x minus 7 demək ki, bu x minus 10 hər iki halda mənfi alındı deyə tənliyin həlli olmayacaq. Davam edirik. Növbəti sual, 4-cü sual.
Dördüncü sualda bizə rasional bərabərçisi verib. Demək 3x minus 5 bölünsün x plus 1. Kiçik bərabərdir 2. Bərabərçisini həll edin. Bərabərçisi həll etdikdə rasional bərabərçisi qəti şəkildə tənasüb kimi çarpaz vurmaqdan istifadə etmək olmaz. Burada halda bərabərliyin sol tərəfinə, yəni bərabərçiliyin sol tərəfinə keçirib ortaq məxrəcə gətirmək lazımdır. X plus 1 3x minus 5. Demək buradan yazırıq ki, çıx 2 kiçik bərabərdir 0. Bunu həll edirik. Demək, ortaq məxrəcə gətirsək bunu x plus 1. Bu eləyəcək 3x minus 5 minus, buna da x plus 1 dəfə düşəcək. 2-ni vuranda mənfi təsir edəcək. Minus 2x minus 2. Kiçik bərabər 0. Surətdə olacaq x minus 7 məxrəcdə x plus 1. Kiçik bərabərdir 0. Bunu yazandan sonra rasional bərabərçilik interval üsulu ilə həll olunur. İnterval üsulu ilə. İnterval üsulunun qaydasını demişik. Yenə xatırlatma eləyək burada. İnterval üsulunda x-lar birinci gəlməlidir. X-lar birinci gəlməlidir. Burada həqiqətən də x-lar birinci gəlib. Demək, intervalın qaydasını pozmur. Və surət və məxrəcin elə bir ki, x-ların hər birinin, yəni ayrıqda 0-a bərabər edəcək. Vurğuların hər birinin. X minus 7-ni 0-a bərabər etdikdə x 7 alınacaq. X plus 1-i 0-a bərabər etdikdə x bərabərdir mənfi 1 alınacaq. Birdən sual yaranarkən məxrəci müəllim 0-a bərabər elədi. Bu, onun kökü deyil. Yəni, onu ödəməyi demək deyil. Sadəcə olaraq sərhədləri müəyyən eləmək üçün surət və məxrəcdəki bütün vurğular ayrı-ayrıqda 0-a bərabər olunur. İndi nə edirik? Bunları ədəd oxunda qeyd edirik. Ədəd oxunda qeyd eləyəndə bilirik ki, bərabərlik olanda demişik ki, daxil olur. Yəni, içi qaralı olur. Amma məxrəcdən aldığımız vurğu, yəni sərhəd nöqtəsini heç vaxt daxil eləməyəcək. Yəni, bərabərlik olsa da eləməyəcək. Amma 7-ni surətdən almışıq deyə biz 7-ni daxil edəcək. Çünki 7 bərabərçilimizin həllinə aiddir. Sonra intervallar ayırandan sonra həmişə ən sağa müsbət, sonra mənfi müsbət bu ardıcılıqla davam edəcək. Bizə kiçik və bərabərlər lazımdır. Kiçik və bərabərlər mənfi aralıqlardır. Yəni, buradan bura qədər olacaq cavab. Mənfi 1-dən 7. 7 daxildir, amma mənfi 1 yox. Doğru cavab B variantı olacaq. Davam edirik. 5-ci sual. 5-ci sualda bizə deyir y bərabər k1 x üstəgəl b1 və y k2 x üstəgəl b2 funksiyanın qrafikləsin hansı təkliflər doğrudur? Bizdən k-dan b-nin işarələrini istəyir. Diqqət etsək, k və b-nin işarəsini müəyyən etmək üçün. Demək, bu birinci k2x üstəgəl b2-ni yazıram. k2x üstəgəl b2. Demək olar, bunu necə müəyyən edirdik? Müxtəlif formalarda müəyyən olunur. Bunu birini deyim, məsələn. Əgər qrafik düz xət üzü sağa doğru əyilibsə, yəni artandırsa, k-sı müsbətdir. Yəni, k-nı bu cür yadda saxlaya bilərsiniz. Əgər qrafik sağa əyilibsə, k müsbətdir. B isə y oxun harada kəsbsə odur. Y oxun 0-dan aşağıda kəsdiyinə görə B-si mənfidir. Yəni, B2 mənfidir. Demək, k və B-ni bu cür müəyyən edə bilərsiniz. İkinci şəkildə elə ayrıca çəkirəm. İkinci şəkil bu cür keçir. Yenə dediyimiz kimi, qrafik əgər sağa əyilibsə, müsbət idi. Sola əyilibsə, demək mənfidir. K-sı mənfidir. Demək, K1 mənfidir. B-sini müəyyən eləmək üçün dedik ki, 0-dan y oxunu harada kəsbsə odur. 0-dan yuxarıda kəsdiyinə görə B1 isə müsbət olacaq. Demək, K2 müsbət, 2 doğrudur. K1 mənfi, 3 də doğrudur. 2, 3. Bir də B2 mənfi, B1 müsbət. B1 müsbət, B2 mənfi. 2, 3, 5. 2, 3, 5 A variantı olacaq cavab. Növbəti 6-cı sual. 6-cı sualda göründüyü kimi müxtəsər vurma üsulunu tətbiq etmək mümkündür. Ona görə də biz müxtəsər vurma üsulunu tətbiq edəcəyik. Bir fərq bizə. Yəni 74 çıxılsın 26, 74 üstə gəlsin 26. Məxrəcdə də 62 çıxılsın 38, 62 üstə gəlsin 38. İfadəsini de hesablayın. Nə edirik? 74-dən 26 çıxanda bu bizə 48 verəcək. 74-ün üstünə 26 gələndə 100 eləyəcək. 62-dən 38 çıxanda bu bizə 24 verəcək. 62-nin üstünə 38 gələndə bu da 100 verəcək. 100-lər gedəcək. 48-də 24-ə böləndə doğru cavab 2 olacaq. Növbəti 7-ci suala diqqət edək. 7-ci sualda demək bizə bir üçbucağı verib və daxilində dairə, çevrə. Demək A, N, B
və C. Deyir, oturacağı AC olan ABC bərabər yanlı üçbucağında. Üçbucaq bərabər yanlıdır. Daxilinə çevrə çəkilmişdir. N toxunma nöqtəsi yan tərəf ayının MB-yə. Ayın 5. Ayın 5-dir. BN 7. BN 7-dir. Onda biz bilirik ki, çevrənin xaricində olan nöqtədən toxunma nöqtəsinə qədər məsafələr bərabərdir. Yəni, buradan bura qədər məsafə, buradan bura qədər məsafə bərabərdir. Onda 5 isə burada 5-dir. Bərabər yanlı olduğuna görə burada 5-dir, bura 5 isə burada 5-dir. 7 isə bura 7-dir. Bizdən bu üçbucağın perimetri istəyir. 12 bura oldu. 12 bura oldu. 10 da bura. Onda perimetr olacaq 12, 12, 24 udun. 34. Yəni, doğru cavab Y variantı olacaq. Növbəti 8-ci sual. 8-ci sualda bizə x-9-un kvadratı üstə gəlsin y plus 5-in kvadratı bərabərdir 64 tənli ilə verilmiş teoriya aid doğru ifadələri müəyyən edin. Doğru ifadələr burada mərkəzi deyir -9, 5 nöqtəsindən keçir. Bu doğru deyil. Çünki çevrənin tənliyi x minus a-nın kvadratı üstə gəl y minus b-nin kvadratı bərabərdir y kvadratı idi. A burada müsbət 9-dur. Mərkəzin koordinatları AB-dir. A müsbət 9, B isə -5 olmalı idi. Bu bir doğru deyil. 2. Demək bir yanlış oldu. 2. Daxilindən çəkilmiş düzbucaqlı üçbucağın hipotenuzunun uzunluğu 16-dır. Demək, daxilinə çəkilmiş düzbucaqlı üçbucağın hipotenuzunun uzunluğu 16-dır. Bunun radiusu 8 olduğuna görə biz də bilirik ki, çevrənin bizə daxilinə çəkilmiş düzbucaqlı üçbucağın hipotenuzunun uzunluğu 16-dır. Hipotenuz uzunluğu 16 olmayacaq. Çünki bu çevrənin radiusu demək oldu 8. Mərkəzi 9, 5 -5 nöqtəsində radiusu 8 olan çevrədir bu. Bunun daxilinə düzbucaqlı üçbucaq çəksək, doğrudur. Daxilinə çəkilmiş düzbucaqlı üçbucağın hipotenuzunun uzunluğu 16-dır, doğrudur. Çünki düzbucaqlı üçbucağın bucağı 90 dərəcə olduqda biz bilirik ki, 90 dərəcə olanda bunun digər tərəfi, 90-ın qarşısında duran tərəf düz mərkəzdən keçir. Yəni, düzbucaqlı üçbucaq olanda hipotenuz düz diametrə bərabər olur. Onda doğrudur ki, bunun hipotenuzun uzunluğu 16 olacaq. 2 doğrudur. 2-ni götürəcəyik. 3-də deyir 0,8 nöqtəsindən keçir. 0,8 nöqtəsindən keçir ifadəsinin, yəni doğruluğunu yoxlamaq üçün aparıb yerinə yazacağıq. Yəni, x-a 0, y-ə 8 verəndə cavab doğru olmalıdır. X-a 0 verəndə bu alınacaq 9-un kvadratı 81. Yəni, -9-un kvadratı müsbət 81. Y-in 8 qoyanda daha çox eləyəcək. 81-in üstünə elə ədəd gələndə 64-dən böyük olacaq. Ona görə 3 doğru deyil. Gəldik 4-ə. Mərkəzi koordinat müstəvisinin 4-cü rübündədir. Mərkəzi 9 -5 olduğuna görə 4-cü rüb doğru olacaq. Çünki x müsbətdir, y mənfidir. Bu da nöqtə düşür mərkəzə. Demək, həmin çevrənin mərkəzi 4-cü rübə düşəcək. Demək, 2 və 4 doğru oldu. 2 və 4. Doğru cavab Y variantı olacaq. Davam edirik 9-a. Demək, 9-da verib bizə 3 bölünsün kök altında 5 minus 2 çıxılsın kökdə 45 üstə gəlsin 7 ifadəsini sadələşdirin. Burada birinci lap əvvəlki kəsri, yəni məxrəcin irrasionallıqdan azad edirik. Məxrəcin irrasionallıqdan azad edilmək üçün bunun qoşmasına vuracağıq. Bunun qoşması bilirik ki, kökdə 5 minus 2-nin qoşması kökdə 5 plus 2-dir. Bunda 3 vurulsun kökdə 5 plus 2-yə. Çıxılsın 45-i yazarıq 9 vurulsun 5 kimi. Demək, 9 vurulsun 5 kimi. 9-dan 3 çıxar. 3 kökdə 5-dir bu. Çıxılsın 3 kökdə 5, üstə gəlsin 7. Bərabərdir. Bu müxtəsər məhsuludur. Bu eləyəcək kökdə 5-in kvadratı, çıx 2-nin kvadratı. 5 çıx 4, 1 eləyəcək. Məxrəci atdıq, getdi. Sürəti vurub açıram. 3 kökdə 5, üstə gəl 3 2-nin 6 çıxılsın. 3 kökdə 5, üstə gəlsin 7. 3 kökdə 5-lər biri mənfidir, biri müsbət gələcək. 6-ın üstünə 7 gələndə 13. Doğru cavab D variantı olacaq. Davam edirik 11-ci sual. Daha doğrusu 10-cu sual. 10-cu sual. Deyir ki, 82, 17, 3, A. Bu 6 rəqəmli ədədi 9-a tam bölünür. 9-a bölünmə əlaməti bilirik ki, rəqəmlərinin cəmi 9-a bölünməlidir. Onda biz bunun rəqəmlərin cəmini toplayaq. 8, 2, 10, 11, 18, bu da 3. 21. 21-in üstünə hansı rəqəmi gəlsək 0-dan 9-a qədər ki, rəqəmlərin cəmi 9-a bölünür. 21-in üstünə məlum məsələdir. 6-nı gələrik.
Demək A 6 imiş. Demək ədədimiz 8, 2, 1, 7, 3, 6 imiş. Ədəd bu imiş. Demək bu. İndi bu ədədin deyir 25-ə bölünməsindən alınan qalığı. 25-ə bölünmə əlaməti eyni 4-ə bölünmə əlaməti kimidir. Son iki rəqəmi 25-ə bölünərsə və yaxud da ki, son iki rəqəmi 0-la bitərsə bölünəcək. İndi 36-nın 25-ə bölünməsindən alınan qalığı tapacağıq. 36-nı da 25-ə böləndə qalıq qalacaq 11. Demək doğru cavab B variantı olacaq. Növbəti 11-ci sual. 11-ci sualda deyir 22,8 kiloqram suya nə qədər duz əlavə etdikdə 5% məhlulanlar. Demək, buna deyir 22,8 kiloqram suya nə qədər duz əlavə. Biz məhlulun faizini bilmək üçün ondakı duzun miqdarın ümumi məhlula bölüb nəticəni də 100-ə vurub tapmalıyıq. İndi 22,8 kiloqram sudursa, onda bunun üzərinə duz əlavə eləmək istəyir. Onda həmin duz yazılacaq surətdə deyir neçə faizli olsun? 105 faizli. Yəni %5-i duz olsun. Yəni bunu demək istəyir. Yəni suyun içərisinə duz tökmək istəyir. Ümumi məhlulun %5-inin duz olmasını istəyir. Biz bunu həll edəcəyik. Bunu da həll etmək üçün 5 ilə 100 gedəcək, qalacaq 20-də 1. Onda olacaq 20x bərabərdir. Çarpaz vursaq 22,8 üstəgəl x. 20-dən 1 çıxanda 19x bərabərdir 22,8. X bərabərdir 22,8 bölünsün 19. 22,8-i də qıraqda bölək 19-a. 22-nin içində bir dəfə, 1,19-un 19. Bu da 38. 38-in də içində 2 dəfə. 38, yəni 1,2. Demək, x olacaq 1,2, yəni C variantı. Davam edirik. Növbəti 12-ci sual. 34,21-də 17 vurulsun 17-də 7 üstə gəlsin 9,3-də 2 ifadəsinin qiymətini hesablayın. Burada düzgün olmaya gətir. Birinci vurmanı həll edəcəyik. Bunu da həll etmək üçün bilirik düzgün olmaya gətirməliyik. Demək, bunu biraz düzgün olmaya gətirmək, hesablamaq uzun gedər. Burada gəlin bir iş görək. Burada belə bir iş görüb bunu biraz sadələşdirə bilərik. 34,21-də 17-ni 34 üstə gəlsin 21-də 17 kimi yaza bilərik. Vurulsun 17-də 7 üstə gəlsin 9,3-də 2 kimi. Diqqət edin. Bu böyük ədəd almamaq üçün işi gördüm. İndi nə edirəm? İndi vurmanın paylanma xassısı. Vurub açıram bunu. 34 vurulsun 17-də 7 üstə gəlsin 21-də 17 vurulsun 17-də 7. Aydındır uşaqlar. Bax, diqqət edin. 9,3-də 2. Böyük ədəd almamaq üçün bu işi gördüm. 2 dəfə. Bundan da bu gedəcək. Bundan da bu gedəcək 3 dəfə. 2 qalacaq 2,7-nin 14. Üstə gəl 3-də 1. Üstə gəlsin. Bunu da parçalayıram. 9,3-də 2-ni 9 üstə gəl 3-də 2 kimi. 3-də 1 ilə də 3-də 2-ni toplayıram. 1 eləyir. Üstünə 9 gələm 10 eləyir. Üstünə də 14 gələm. Bu da 24 eləyir. Aydındır. D variantı olacaq. Doğru cavab. 13. 13-də daxili bucaqlarının cəmi. Bilirik ki, n bucağının daxili bucaqlarının cəmi 180 vur n-2-dir. Bərabərdir 1800 dərəcə. 180-ə ixtisar edirəm 10 qalır. n-2 10, n olur 12. n 12 olandan sonra bir görə nə istəyir bizə? Neçə diaqonal var? Diaqonalların sayı n vur n-3 bölü 2 üstündən tapılır. Yer gəlmişəm, bir təbədən çıxan diaqonallar sayı da boş n-3 ilə tapılır. Bu bütün diaqonalların sayıdır. N-in yerinə 12 qoyacaq. 12 vurulsun 12-dən 3 çıxanda 9 bölü 2. Bunlar gedəcək 6, 9-un 54 dənə ümumi diaqonalı var imiş. Y variantı. 14. Deyir ki, bu rəqəm ədədlər sırasının medianı A, modası B, ən böyük fərqi C ədədi, ortası D olarsa cəmi tapın. Demək, median ədəd hamısı lazımdır. Onda mən nə edirəm? Bunları elə əvvəlcədən, qabaqcadan, böyükdən, kiçikdən böyüyə doğru düzürəm. Burada var ədədlər sırasında 2, 3 dənə 2 var. Sonra bir dənə 5 var. Sonra 2 dənə 7 var. Sonra 10 var. Bir də 21 var. 10, 21. Demək 1, 2, 3, 4, 5, 6, 8 ədəd. 1, 2, 3, 4, 5, 6, 7, 8 ədəd. Demək median A-dır. Median bilirik ki, kiçikdən böyük üzərindən sonra ortada qalan ədəd. Əgər ortada 2 dənə ədəd qalarsa, ortada qalan 2 dənə ədədin cəminin yarısı. Burada görünür ki, 2 dənə ədəd qalır. Onda median, yəni median orada verib, A verib, medianı A-dır. Yəni A bərabərdir 5 ilə 7-nin cəminin yarısı.
A olacaq 6. A-nı tapdıq. İndi ikinci moda. Moda ən çox təkrarlanan ədəddir. Burada B-dir. B orada 2 olacaq. Çünki 2-lərin sayı digərlərindən çoxdur. Sonra ən böyük fərq. Ən böyük fərq ən böyük ədədlə ən kiçik ədədin fərqidir. C olacaq 21 çıxılsın 2. Yəni 19. Bir də ədəd orta. Ədəd ortanı tapmaq üçün toplayıb sayına bölməliyik. 3 dənə 2 var. 6, 5, 11, 18, 25, 35, 36, o da 20, 56. 56'ını da 8'e böləndə 7 eləyəcək. Demək D-də 7 olacaq. Bizdən bunların cəmini istəyir. 6, 2, 19, 7. O da 8, 20, 27, o da 7, 34. Demək doğru cavab C variantı olacaq. Devam edirik 15-ci sual. 15-ci sualda 3,2x üstə gəlir 7,4y bərabərdir 3. 1,8x üstə gəlsin 7,6y bərabərdir 4. Tənliklər sistemindən x plus 3y cəmini tapın. Buradan 3x üstə gəlir 3y tapmaq üçün diqqətli olmalıyıq. Görək burada, yəni bu cür ədədlər veribsə, demək burada nəsə fərqli bir yol ola bilər ki, biz bunu, yəni bu əziyyəti çəkmədən tapa bilərik. Çünki bunu bizim o bərabərləşdirməyimiz biz müəyyən vaxtımızı alacaq. Buna diqqət edərsəz, görərsiniz ki, x-ların əmsallarını toplayanda tam ədədlər verir. Ona görə də bir şey düşünmədən toplayıram bunları. 3,2 üstünə 1,8 gələndə bu bizə verir 5x. 7,4 üstünə 7,6 bu da bizə 15y verir. Bərabərdir 3 üstünə 4 gələndə 7. Sonra diqqət edərsək, bunu da 5'ə bölürəm. X plus 3y bərabərdir 7 bölünsün 5. 7-ni 5'ə böləndə 1,5'dir ki, yəni 1,4 görürsünüz uşaqlar. Demək, burada diqqətli olmalıyıq. Məsələn, bizdən konkret olaraq hər hansı birini istəsə, onda mütləq hansısa birini yox eləməliyik. Onun üçün nəyəsə vura bilərik. Amma bu tip sualda x üstə gəlib bəzən y soruşur. X çıxılsın məsələn 2y soruşur və yaxud da ki, bu cür x üstə gəlib 3y soruşur. Bu halda diqqətli olun. Ola bilər ki, qısa yolunu. Təsəvvür edin, biz bunu hansısa x-i y-i yox eləmək istəsəydik, biz nə qədər yer yazmış olardıq, nə qədər vaxtımızı alardı. Demək 1,4 olacaq A variantı. 16. 16-cı sualda da demək bizə bir düzbucaqlı üçbucaq verib. D, Y, A, C, B. 90 dərəcə. Deyir ABC üçbucağının D, A, B, bir A-ya 4'dür. A-ya 4'dür. D-yə 3'dür. Bunda 3, 4. Bura fəqora görə 5 olacaq. BC 6'dır. BC 6'dır. YB-ni tapın. X. Biz burada oxşarlıq tətbiq edəcəyik. Çünki A bucağı həm yuxarıdakı balaca üçbucağın ən böyüyündür. Bu bir bucağı 90'dırsa, digər bucaqlar da bir-birinə bərabər olacaq. Yəni buradakı AYB üçbucağı ABC üçbucağının ACB üçbucağına oxşar olacaq. Onda uyğun tərəflərin nisbətlərini yaza bilərik. Onda balaca üçbucaqda hipotenuzun, yəni 5'in, böyük üçbucaqdakı hipotenuzun nisbəti, yəni x plus 4'ün nisbəti, balaca üçbucaqda 2 xətt qoyduğumun, daha doğrusu 1 xətt qoyduğumun qarşısında 3'ün, böyük üçbucaqda 1 xətt qoyduğumun qarşısında 6'ya nisbətinə bərabərdir. Bunu qabaqcadan da elə bunu yazaq. Bir şey deyəcəm. X plus 4 10 eləyəcək. X bərabər olacaq 6'ya. Buradan x'i biz necə tapa bilərdik? Bu kiçik üçbucaq böyük üçbucaqla oxşarsa, uyğun bucaqların qarşısında duran tərəflər varsa, məsələn bu 3'dür, bu da 6'dır. Demək bu ondan 2 dəfə çoxsa, demək bunun böyük üçbucağın bütün tərəfləri o birisinin uyğun tərəflərindən 2 dəfə böyük olacaq. Yəni bunun hipotenuzu 5 idisə, bunun hipotenuzun 10 olduğunu qabaqcadan deyə bilərdik. Çünki oxşardılar bunlar. Demək 10 olardısa, ondan da 4'ü çıxıb 6'nı buradan da tapa bilərdiniz daha asan. Devam edirik 17. 17'də ən kiçik natural qiymətini deyir tapın. 5x kvadratı minus 7x plus 9 kvadrat 350'sinin ən kiçik natural qiymətini tapın. Demək, bunun ən kiçik natural qiymətini tapmaq üçün necə edirik? Birinci bunun qrafiki olaraq başa düşsəz ki, bunun qrafiki paraboladır və qollar yuxarıdır. Parabolanın qolları yuxarıdırsa, bunun ən aşağı nöqtəsi görünür. Ən aşağı nöqtənin koordinatları MN-dir. Bu 350'nin ümumilikdə ən kiçik qiymətini istədiyinə görə, onda biz bunun qiymətlər oblasını bilirik ki, bunun qiymətlər oblası qollar yuxarı olduğuna görə, demək, daxildir nəyə? Daxildir ki, n-dən müsbət sonsuzluq.
n təpə nöqtənin ordinatıdır. Onda biz n-i tapaq. N bərabərdir, düstur budur. 4ac minus b kvadrat böl 4a. Və yaxud da ki, mənfi diskriminant böl 4a. Eyni şeydir. 4ac, ac 5-dir, c-si 9-dur. 4 vur 5 vur 9. Bu deyir 180 minus b kvadratı. Mənfi 7-nin kvadratı 49 bölünsün 4a. 4 5-in 20. Bu da bərabərdir. 180-dən 49 çıxanda 131 bölünsün 20. Bunu da böləndə bu da bizə verir 6 tam nə qədər? Nə qədər önəmli deyil. Demək 6 tam neçədən böyükdür? Onda ən kiçik natural qiymət neçədən başlayacaq? 7-dən başlayacaq. Aydındır. Demək bu kvadrat çətinliyin ən kiçik natural qiyməti 7 olacaq. Nə vaxt aldığın soruşsa ki, bu ifadə özünün ən kiçik naturalın yox, ən kiçik qiymətin nə vaxt alır? Onda artıq məsələn n bərabərdir mənfi b bölü 2 adı üstündən istifadə edə bilərsiniz. Demək n bərabərdir mənfi b bölünsün 2a-dan istifadə etməklə üçədli özünün ən kiçik qiymətin nə vaxt alır? O suala cavab olaraq ondan tapa bilərsiniz. Davam edirik. 18. 18-ə bərabəryanlı trapesiyanın oturacaqlarının 7-19 verir. Demək, bərabəryanlı trapesiya. Oturacaqlar 7 və 19-dur. Yan tərəf isə 10-dur. Bizdən sahəsini istəyir. Sahəsini bilmək üçün biz bilirik ki, sahə a plus b bölü 2 vur h. Yəni, orta xət və vur hündürlük. Biz bunun da birinin hündürlüyünü tapmalıyıq. Biz bilirik ki, trapesiyada bunlar hündürlükləri çəkəndən sonra burada qalan hissələr onsuz da bərabəryanlı olduğuna görə bərabər olacaq. 7 isə burada 7 düşəcək. 19-dan 7 çıxanda 12 qalacaq. 12-nin yarısı bura, yarısı bura düşəcək. Yəni 6 düşəcək. Əgər bu 10-dursa, Pifagor teoreminə görə 10-un kvadratından 6-ın kvadratını çıxanda biz 8-in kvadratını alarıq. Yəni hündürlük 8 olacaq. Onda sahə bərabər olacaq. 19 üstə gəlir 7 bölü 2 vur h. H da 8-dir. 19-un üstünə 7 gələndə 26 vur. 8 ilə 2 gedəcək 4-ə. Bu da 4, 2, 8, 24. 104. Demək, doğru cavab 104 olacaq. 19. 19-cu sualda demək A bərabərdir 2 vurulsun 3 vurulsun 7-nin kubu. B bərabərdir 3 vurulsun 3 4 vurulsun 7 olarsa əkobun natural bölənlərinin sayını tapın. Əvvəl əkobunu tapaq. Əkobda bilirik ki 1-in tam götürürük. Yəni vuruqlardan ən çox olanlar da belə deyək. 3-dən 4-ün götürəcəm. 7-dən də 7-nin kubunu götürəcəm. Əkob olacaq. Bunların əkobları. Yəni 1-in tam digərindən çatışmayan. Tutaq ki bunu tam götürdüm. 2 3 7-nin kubu. 3-dən bunda 4 dənə idi. Bir dənə götürmüşdüm. 3-ünü də gətirdim. Oldu 4 dənə. 304 olacaq. Bunun natural bölənlərinin sayını. Natural bölənlərin sayını tapanda ədəd bu cür sadə vurğularına ayrılandan sonra qüvvətlərin üzərinə 1 gəlir. O yoxdursa 1 sayılır. Yəni qüvvətlərin üzərinə 1 gəlib hasilini tapmaq lazımdır. Bir də 3 üstə gəl 1 yazsaq, bu bizə verəcək 2 vurulsun, 5 vurulsun 4. Bu deyəcək 40. Demək bunun əkobunun natural bölənlərin sayı 40 olacaq. 20-ci sual. 20-ci sualda bizə deyir x-in neçə tam qiymətində 12x minus 24 bölünsün x kvadrat çıx 2x ifadəsinin qiyməti tam ədəddir. Bu da diqqətli olaq. Bunu biz sadələşdirək. Bu halda qiymət versək çox qiymət vermiş olarıq və səhv etmə ehtimalımız da çox olar. Yəni ola bilər ki, həllər yaddan çıxsın, yəni heç verməyək. Ona görə də əvvəlcə işi sadələşdirmək lazımdır misalı, daha sonra qiymət vermək. 12-ni çıxardarıq mötərizə xəzinə x minus 2, buradan x-i çıxardarıq x minus 2. Demək x minus 2-ləri atıram, qalır yerdə 12 bölünsün x. Burada diqqətli olmalısınız. Demək, deyir x-in neçə tam qiymətinin ifadəsinin qiyməti tam ədəddir. Demək, bizdən tam qiymətləri istəyir. Biz tam bilirik ki, natural ədədlər 0 və onların əksiləri də tam ədədlər. Bu ifadənin tam olması üçün x 12-nin bölündüyü ədədlər olmalıdır. X hansı ədədlər ola bilər? Onu bir çoxluq şəklində yazıram. 12-nin bölündüyü birinci naturalları yazıram. 1, 2, 3, 4, 6 və 12. Və onların əksilərini. -1, -2, -3, -4, -6 və -12. Burada indi bir də bir şeyə diqqət etməlisiniz ki, məxrəci sıfıra çevirən qiymətləri atmalıyıq. Demək, 1-dən 12-yə qədərin içərisindən bunun məxrəcin sıfıra çevirən qiymətləri atmaq lazımdır. Burada nə edirik? Burada birdən düşünərsiniz ki, 12 bölünsün x-dən mənim məxrəc. Axı, bu qiymətlərin içərisindən sıfıra çevrilmir. Yox. Biz məxrəcin sıfırın misalın əvvəlki vəziyyətində axtarırıq.
Yəni misal bizə hansı formada verilibsə, biz yoxlamanı orada həyata keçiririk. Bunun məxrəcin vurğuları budur. Elə burada yoxlaya bilərik. Burada məxrəci sıfıra çevirən qiymət 2 olduğuna görə 2-ni atıram. Başqa bir həll bunun məxrəcini sıfıra çevirir. Ona görə də digər həllərin hamısı ödəyəcək. İndi bizə deyir ki, x-in neçə tam qiymətində? Bunda olacaq 1, 2, 3, 4, 5 dənə və 6 dənə, 11 dənə. Demək cavabımız 11 olacaq. Növbəti 21-ci sual. 21. 21-ci sualda deyir, klasterə əsasən n plus m plus k cəmini tapın. Bu klasterdə demək 4-ün kubu üstü m olan hər biri, çöldəkilərin hər biri mərkəzdə verilənə bərabərdir. Yəni biz buradan məsələn m-i tapa bilərik. Bərabərliyin hər iki tərəfini məsələn 2-yə gətirə bilərik əsaslarını. Bu ilə 4 üstü 3m 8 üstü 12-ni məsələn x-ini də 2-yə gətirsək, 4-ü 2-nin kvadratı yazsaq, 2 də vurulacaq 3m olacaq 6m. 8-i 2-nin kubu yazsaq, 3 də vurulacaq 12 olacaq 36. Əsaslar eyni olan halda üstlər də bir-birinə bərabər olur. Yəni 6m bərabərdir 36. Buradan m-in 6 olduğunu alırıq. Eyni qayda ilə 16 üstü n-i də yenə eyni qayda ilə 812-yə gətirirəm. Bunu da 2-yə gətirirəm. 2-yə gətirdiyimiz hal sağ tərəfi gətirmişik. Sağ məlumdur. Demək sağ olacaq 236. Biz solu gətirəcəyik. 16-nı 2 üstü 4 yaza bilərik. 4-ə ilə vuranda 4-ün sağ tərəfdə dedik 8 üstü 12 bərabərdir 2 üstü 36-ya. Əsaslar eynisə qüvvətlərin bərabərləşdirəcək. Yəni 4-ün bərabərdir 36. N olacaq 9. N də tapdıq. İndi k-nı tapaq. 2 üstü k vurulsun 32 üstü 4-ü də eyni ilə 8 üstü 12-yə bərabər edəcək. 2 üstü k vurulsun 32-ni 2 üstü 5 yaza bilərik. 5 4-ün 20 eləyər. 2 üstü 20 bərabərdir. Sağ tərəfi yenə 2 üstü 36-dır. Əsaslar eyni olanda vurmada qüvvətlər toplanılır. Yəni k plus 20 bərabərdir 2 üstü 36 yazmaqla. Sonra da əsasların ikilərini atıram. K plus 20 bərabərdir 36 alarıq. K bərabər olar. 36-dan 20 çıxanda 16. K da 16 olar. Onda buradan da n plus m plus k-nın cəmi 6 üstə gəl 9, 15, o da 16. 31 cavab verər. Burada diqqətli olmaq lazımdır. Məsələn 2 üstü k 220 bərabər 2 üstü 36 yazılışından birdən ikiləri atmaq düşünərsiniz. Yox, olmaz. Nə vaxt atmaq olar? Bərabərliyin sağında da, solunda da əsas eyni olsun və bir dənə olsun. Eyni və bir dənə olanda bu halda ata bilərsiniz, qüvvətlərin bərabərləşdirə bilərsiniz. Sonra 22-ci sual. 22-ci sualda ədədin deyir 60%, ədəd götürəm x. Onun 60%, yəni bu, onun özündən 28 vahid kiçikdir. Yəni üzərinə gələndə 28-i daha doğrusu. 28-i üzərinə gələndə özün verir. Demək, belə deyək. Həmin ədədin onda 40% demək 28-dir. Yəni x-dan biz onun 60%-ni çıxarıq özünün. Özünün 60%-ni çıxanda həmin ədədin 40%-i qalar. Demək 40% 28 olan ədədi tapacağıq. 40 ilə 0-ı yesə bunun, 4 ilə də 28 yesə 7, 70 olar. Demək 70. Həmin ədəd 70 imiş. Həqiqətən də 60%-i 42 edir. 70-in özündən nə qədər kiçikdir? 28 vahid. Sonra deyir ki, bu ədədin 30%-ni tapın. Yəni 70-in 30%. 70 vur 30 bölüyoruz. Bu da gedəcək 21. Sıfırlar gedəcək. 21 qalacaq. Devam edirik 23. A bərabərdir 325, yanında da 2, 4, 6, 325 milyon. 6 sıfır var. B bərabərdir 0,2, 4. Demək 5, 0, 2, 3, 4, 5, 0, 42. Aha. Demək ədədlərini standart şəkildə yazın deyir. Standart şəkildə gətirmək üçün biz demişik ki, yəni qiymətli isə 1 ilə 10 arasında olmalıdır. 1 ola bilər, amma 10 ola bilməz. Bunu yəni yazmalıyıq 3,125 vurulsun 10 üstü. Burada 6 sıfır var idi, 7, 8. Yəni vergülü hara qoymuşuqsa, oradan sonraki rəqəmlərin sayı qüvvətə yazılır. Demək 8 olacaq, 10 üstü 8. Digərində də eyni qayda ilə 4,2 vurulsun. Vergül buradan gəldi bura 4,2-yə. Vergül soldan sağa gələndə 10 üstü mənfi olur. 1, 2, 3, 4, 5, 6, mənfi 6 olacaq. Demək, bunların standart şəkli bu formada olacaq. Deyir, onların qiymətli hissələrinin cəmi ilə tərtiblərinin cəminin hasilini tapın. Qiymətli hissələrinin cəmi ilə tərtiblərinin cəmi, yəni 3,125 ilə 4,2-nin cəminin
8 ilə -6-ya cəminin hansını tapın. Değil mi bərabər? 3,125 ilə 4,2-ni toplayaq. 3,125-in üstünə 4,2-ni gələndə alt-alta yazanda virgülün altına düşməli. Çatışmayan yerə 0 əlavə edə bilərsiniz. 5, 4, bu da 7. 7,145. Bu 7,145 elədi. Vurulsun. 8-in üstünə -6 gələndə 2 eləyəcək. Deyəcək 7,145-i də 2-yə vursaq. 2, 5-in 11 yadda. 2, 4-ün 8, o da 1, 9. 2, 7-nin də 14. Yəni 14,9. Demək, doğru cavab 14,9 olacaq. Davam edirik 24-cü sualına. 24-cü sualda deyir, 2 zər atıldıqda düşən hallar zəminin ondan kiçik olması. Ümumiyyətlə 2 zər atıldıqda mümkün halların sayı 36 olur. 36. 36 birdən deyərsiniz hansılardır müəllim? Mən də deyirəm. 1, məsələn 1 düşə bilər, 1 2. Məsələn, birinci zərə 1 düşən hallar 1 4, 1 5, 1 6. Yəni birinci zər 1 olmaqla digər zərlər 6 halda dəyişə bilir. Eyni qayda ilə ikinci 2 olan halda da yenə 6 hal olacaq. 3-də də 3 1, 3 2, 3 3, 3 6-ya qədər. Bu proses 6-ya qədər davam edəcək. 6 2, 6 6-ya qədər. Təcə 6 dənə, bu da 1-dən 6-ya qədər. 6 vur 6 36 mümkün hal bunlardır. Bizə deyir ki, onların hallarının cəminin ondan kiçik olması. Ondan kiçik olan hallar çoxdur. Ehtimalda belə bir şey var ki, məsələn, bəzən istədiyi biraz uzun gedir, istəmədiyin tapıb vahiddən çıxmaqla tapmaq olur. Məsələn, burada deyir ki, ondan kiçik olmasının ehtimalını tap. Biz ondan kiçik olmaması ehtimalını tapıb birdən çıxa bilərik. Ondan kiçik olmama ehtimalı azdır. Hansılardır? Demək, 2 dənə zər atılanda, toplananda ən çoxu 12 ola bilir. Sonra 11 ola bilir. 6 ilə 5 toplanıb 11 ola bilər. Yəni ondan kiçik olmayanlar deyirəm də. Bir də 5 bunun tərsi də doğru olacaq. Çünki 2 dənə zərdir. Fərqli zərlərdir. 5 6 da 11 eləyəcək. Bir də 5 5 10 eləyəcək. Daha doğrusu var. 4'lər də var. 5 5 10. Sonra 4 6 10. 6 4 də 10. Demək, bundan başqa olmamalıdır. Demək 6 6 6 5 5 6 5 5 4 6 6 4. Başqa ondan demək 10 və ondan böyük edən zərlər yoxdur. Demək 6 dənəsi 10 və ondan böyükdür. Demək onda hadisənin ehtimalı bərabərdir. Mümkün hallar 36, əlverişli hal 6. Bu ondan böyük olmama ehtimalıdır. Daha doğrusu ondan kiçik olmama ehtimalı. Yəni ondan kiçik deyil də bu zərlər atılanda alınan ədədlər ondan kiçik deyil. 10 və ondan böyükdür. 36'da 6 bu da bizə verəcək 6'da 1. Demək 6'dan biri 10 və ondan böyükdür. Onda 6'da 6'dan, yəni 1-dən çıxaram 6'da 1'i. Yerdə qalanlar hamısı 6'da 5'i ondan kiçik olacaq. Demək 2 zər atılanda düşən hallar cəminin ondan kiçik olma ehtimalı 6'da 5 olacaq. Doğru cavab 6'da 5. 25-ci sual və sonuncu. Düzbucaqlı paralellepipedin, demək bizə bir düzbucaqlı paralellepiped verib. Düzbucaqlı paralellepiped. Demək düzbucaqlı paralellepipedin oturacağının uzunluğu enindən 2 cm böyükdür. Uzunluğu enindən 2 cm böyükdür. Perimetri isə 28 cm-dir. Onda bu paralellepipedin oturacağı düzbucaqlı paralellepiped olduğuna görə oturacaq düzbucaqlıdır. Bunu oturacağın perimetri 2 vurulsun a plus b-dir. Yəni x plus 2 plus x-dir. Bunu bizə 28 verib. Onda 2x plus 2 bərabərdir. 28'i 2 ilə böləndə 14. 2x bərabərdir 12. X bərabərdir 6. Bunda bu 8 oldu. Burada 6. Yəni deyir ki, bu paralellepipedin sahəsi ən böyük olan yan üzləri kvadrat olarsa həcmini tapın. Demək, bu paralellepipedin sahəsi ən böyük olan yan üzləri kvadrat olarsa
həzmi. Burada nəsə vergül qoyulmayıb, nədirsə, cümlə tam aydın anlaşılmır. Demək bu paralelipipedin demək istəyir ki, bunun o 8 olan ən böyük olan hissəsi bu kvadratlardır. Məsələn bu 8 isə bu 100 kvadratdır deyək. Yəni demək istəyir ki, bu kvadratsa, demək bu da 8-dir. Elə başa düşdük. Bu paralelipipedin sahəsi ən böyük olan yan üzləri kvadratdır. Həzmini tapın. V bərabərdir ABC. Bunda həzmi olacaq 8, 8, 6. 8, 8-in 64 vur 6. 6, 4-ün 24. 2 yadda 6, 6-ın 36 o da ki 38. Yəni həcm 384 kub santimetr olacaq. Belə əziz və dəyərli şagirdlər, videonu izlədiyiniz üçün təşəkkür edirəm. İnşallah faydası olar hər birinizə. Sağ olun. Növbəti videoda görüşmək ümidi ilə.